Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Müğənni Türkan Vəlizadə əməkdar artist Nigar Şabanovadan bərk inciyib. Buna səbəb Nigar Şabanovanın onu və müğənni Şəbnəmə Efirdən ara müğənnisi İncəsənətin Uçurumu faciəsi adlandırması olub. O, teleproqramlardan birində giley güzarını bildirib, sənə kim ixtiyar verib ki, haqqımda belə danışasan. Sonra da deyir, ərk edib demişəm. Ərk edəndə insan insanın haqqında efirdən belə danışır. Bu nəyin paxıllığıdır çəkirsən? Özün dilinlə dedin ki, Şəbnəmlə Türkanın mahnıları daha çox dinlənilir. İnsanlar sevirsə, biz faciə sayılmalıyıq. O deyib,